konkret olaraq indi isə Cəlilabad rayonu icra başı Namiq Zeynalovun saxtakarlıqlarını diqqətə çatdırmaq istəyirəm. Cəlilabad rayon sakini 2-ci qrup əlil olan Emil Bayramov bildirir ki, Cəlilabad rayonunda ona məxsus 20 hektar torpaq sahəsi zəbt edilib. Şikayətçi məsələ ilə bağlı Cəlilabad rayon icra hakimiyyəti başçısı Namiq Zeynalovun qəbuluna düşmək istəsə də, icra başçısı onu qəbul etməkdən imtina edib. Emil Bayramov iddia edir ki, öz hüquqlarını müdafiə etdiyi üçün icra başçısı Namiq Zeynalov onun atasını işlədiyi müəllim vəzifəsindən də azad etdirib. Mənim Cəlilabad rayonunda 20 hektar torpağım digər bir vətəndaş tərəfindən zəbt olunmuşdur. Bununla bağlı Cəlilabad rayon icra başçısı Namiq Zeynalovun qəbuluna keçmişdə qəbulunu rədd etmişdir və öz hüquqlarını müdafiə etdiyim üçün atamı müəllim işindən azad etmişdir. Cəlilabad rayonunda 6 sot torpağa dövlət rüsumlarında ödədiyim halda mənim əmlakımı Cəlilabad rayonu Uzun Təpə kəndindəki Hərraz yolunu aldığım torpaqda Cəlilabad rayon icra başçısı Namiq Zeynalov şəxsən özü mənimsəmişdir. Bir daha da onu göstərir ki, məmur haranlığıdır, məmur qudurğanlığın subut edir. Mənim özümə 2 dəfə icra hakimiyyətində hücum olmuşdur. Konkret olaraq məsələyə baxılmır. Torpaqlarımın istəyir 20 hektarımın, istəyir Uzun Təpə kəndinin ərazisində Ərraz yolunu almaq istədiyim torpağın bütün sənədləri, dövlət rüsumlarını ödədiyim haqqında çeklərim var. Bunları qoyaraq qırağa. Konkret olaraq indi isə Cəlilabad rayonu icra başçısı Namiq Zeynalovun saxtakarlıqlarını diqqətə çatdırmaq istəyirəm. Baxın, 20 il Cəlilabad rayon təhsil şöbəsində müdür işləyən şəxs rüşvətlə tutduğu vəzifəsindən azad olunub, dövlətin qanunu ilə 3 il 8 ay icbari məsuliyyətə cəlb olunmasına baxmayaraq, hal-hazırda Cəlilabad rayon icra başçısı Namiq Zeynalov Ədalət Əsgəri Ağsaqqalı Şurasını sədr təyin etmişdir. Rüşvətxorlardan sual verirəm ki, kimə, mənə, hər hansı bir vətəndaşa ağsaqqal ola bilərmi? Qətiyyən ola bilməz. Rüşvətxor 1 milyon manat pul vəsaitində yeyinsi olan adam vidadi dövlət olub. Cəlilabad rayon icra başçısı Namiq Zeynalov hal-hazırda 4 nömrəli məktəbə onu direktor təyin etmişdir. Məktəblərdə konkret olaraq rüşvət baş alıb gedir. Təhsil naziri Ceyhun Bayramov konkret istifaya getməlidir. Çünki niyə görə? Cəlilabad rayonunda təkcə kifayət edir ki, Azərbaycan Respublikasının bütün problemlərini Cəlilabad rayonunda göstərməyə. Niyə görə? Ona görə ki, Cəlilabad rayonunda diplomunda müəllim olmayan şəxslər, baxın, Zamal Bəşirov, Allahverən Həsənov, Ədalət Əliyev. Bunların diplomunda müəllim sözü yoxdur. Ədalət Əliyev kimdir? Ədalət Əliyevin oğlu Kərəm Həsənov, Əmlək Komitəsinin sədrinin qardaşı Malik Həsənovun köməkçisidir. Baxın, bir neçə yəmindən qabaq Cəlilabad rayonunda Bakı Astara yolun əhali bağladı. Niyə? Çünki əhaliyə zülm edirlər. Həmin monopoliyanın başında deyənə Kərəm Həsənovdur. Kənd məhsullarını ucuz qiymətə bir nəfər öz dəllalları çıxır, filan qiyməti qoyurlar ki, bu qiymətə məhsul alacaq. Kərəm Həsənovun qardaşı Malik Həsənov Cəlilabadın deputatı. Niyə getmədi, zamanın qarşısına çıxmadı, başqa bir deputat göndərdilər. Çünki həmin əhali çıxacaqdı, orada yapışacaqdı onun yaxasından, deyəcək ki, nə istəyirsiniz bizdən? Bu belədir. Mən ikinci qrup ömür iş əliləm, məni növbəli şəkildə məhkəmə verdirlər, tuturmaq istəyirlər. Mənim istəyim odur ki, mənim atam işlə təmin olunsun, mənim 20 hektar torpağımı alın mənə versin. 6 sot torpağımı icra başçısı Namiq Zeynalov mənimsəməsi bu biabırçılıqdır, icra başçısına yaraşan bir hərəkət deyil. Kanal 13 olaraq məsələ ilə bağlı qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.